Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Teravih arası derslerimiz, nasihatlerimiz Allah Azze ve Celle'nin izniyle devam edilir. Allah Azze ve Celle eşidip faydalanabın etsin. Amin. Bilmediklerimizi öğretsin, bildiklerimize amel etmeyi nasip eylesin. Amin. Sözlerimizde ve amellerimizde ihlas nasip eylesin. Amin. Bu mübarek ayda, mübarek günlerde nefs terbiyemiz için elimizden geldiğimiz kadar çalışmalıyız, mücadele etmeliyiz. Allah Teala Kur'an-ı Kerim'de buyurur: "Vellezine cahadu fina lenehdiyennahum subulena." Kim bizim yolumuzda mücadele ederse, hak yolda, dürüst yolda, həqiqətləri bilmək yolunda biz onu doğru yola çəkərik, həqiqətləri ona göstərərik, doğruları ona öyrədərik. Həqiqətləri və yaxşı şeyləri öyrənmək üçün bir insan mücadilə eləyəndə, qardaşlar, Allah Azze ve Celle o qapları ona açır, o insan öyrənir bu şeyləri. Ona görə bizə düşən odur ki, biz doğru insan olmağa çalışaq. Allah Teala insanı kamil yaratmayıb ki, hətta insan durub-durub da Allahlıq iddia eləməsin. Allah Teala insanı yarımçıq yaradıb. Allah Teala insanı nöqsan üzrə yaradıb. Allah Teala insanı xətəkar yaradıb və xələllər içində yaradıb ki, hətta sən qalxıb deməyəsən mən kamiləm. Məsələn, sənin gözün görür. Amma mənim cibimdə nə var görmür. O demək ki, sənin gözün tam görmür. Sən eşidirsən, amma bir məsafədən sonra heç nə eşitmirsən. Və sən xəstələnirsən, sən büdrüyüb yığılırsan, danışanda dilin dolaşır, acanda özün görürsən, nə vəziyyətlərə düşürsən, nəyi göstərir bunlar? İnsan nöqsandır. İnsan qardaşlar, nöqsan sahibidir. İnsanda xələl var, insanda qüsur var, insan kamil deyil. İnsan bu həyatda naqis doğulur, insani sifətlərdə formalaşa gəlir və sonra bu da ibrətlərdəndir ki, ondan sonra onu, o formalaşmağı, o kamilliyi yavaş-yavaş tökə-tökə gedir, ondan sonra zamanı bitəndə də ahirətə olacaq. Bugünkü tövsiyəm, qardaşlar, elm əhlinin sözlərindən, nəsihətlərindən, kitab və sünnədə varid olan dəlillərdən xoşbəxtliyin məstəri olan nöqtələri cəm eləmişəm. Lakin hamısını deyil, ən təməl olan, xoşbəxtliyin təməlləri olan 6 şeyi zikr eləyəcəm. Bunları unutmayın. Neylə deyək? Necə? Unutmayaq. Necə unutmayaq? Yəni biz bildiyimiz bir şeyi necə etsək unutmuruq? Üç şeylə. Bir, həmən şeyi öyrənmək. Yəni bir şeyi unutmaq istəmirsənsə, onu neynirsən? Öncə öyrənirsən. İki, ona əməl edirsən. Üç, ona dəvət edirsən. Bu üç şeylə bir insan öyrəndiyini unutmur. Sən məlumat olaraq bir şey öyrənirsənsə, sonra onu əməl eləmirsənsə, o yadda qalar, qalmaz. Və yaxud da bir şeyi öyrəndinsə, əməl etdinsə, əgər ona dəvət eləməsən, zamanla ehtimal var ki, əməldə də qayb olar, əməldə də itə. Onun üçün nə etməliyik, qardaşlar? Elmi öyrənirik, təbii ki, təkrar edirik, əməl edirik və onu dəvət edirik. Bu şeylə nə olur? Yadda qalır. Elm əhlinin sözlərindən, kitab və sünnədə dəlillərdən göstərilən xoşbəxtliyin məstərlərindən birincisi Allah Azza və Cəlləyə itaat etmək. Araq içməklə, qardaşlar, insan xoşbəxtliyi əldə edə bilmir. İnsanlar var, əmin olun, mən bu şeyi görmüşəm,
Böyle insanlarla çok sohbet etmişim aranızda. İçki içip bir ömür yaşayıp tövbe edeyen kardeşler var. Vesaire vesaire kim insanlardan. Emin olun ki insanlar bu içkini severek içmirler. Severek içmirler. Ya içkini kiminse hatırına içirler. Ya içkini öz alemlerine göre dertlerini, gemlerini, düşüncelerini dağıtmak için içirler. Kederden, gemden, sıkıntılardan kurtulsun amacıyla içirler. Ya müvekketi kef sandıkları üçün içirler. Veyahut da qəsdlə özlerine zarar etmək üçün, özlerine ziyan vurmaq üçün. Bu cür etapların hamısını mən görmüşəm, belə insanlar tanıyıram. Herkes bilir ki, içki içen insanın qaraciyarı yağlanır. Herkes bilir ki, içki içen insanın təzikində problem olur. Beynində qan sağılma baş verir. Bütün içki içenlerin hamısının beynində nisbətən qan sağılma var. Yəni tibdə bu şeydə ixtilaf yoxdur. Tibdə ixtilaf yoxdur ki, sərxoş edici içkiləri kullanan, istifadə edən adamların hamısında fərqli olaraq nisbətən beynlərində, başlarında qan sağılma var. Herkes bilir ki, içki içəndə insan yanlışlar eləyir. Ağzından beytəmiz sözlər çıxardır. Sevdiklərinə zərər verir. Və ayaq olduğu zaman etmədiklərini edir. Və sonra peşman olacaq şeylər edir və s. kim. Ona görə insanlar əgər axtarsa içkidə xoşbəxtliyi əldə edə bilməyəcəklər. Kədər qəm getsin deyə, əsəblərimi sakitləşdirim deyə, onu deyin biraz səssiz olsun. Əsəbləri sakitləşsin deyə içirsə, sonra nə olacaq? Yenə ayılmayacaqsan. Yəni, biri gəldi, səni təhkir elədi. Biri gəldi, sana problem çıxartdı. Və sən əsəbləşdin. Və intiqam ala bilmirsən. O, bu, nədə tapırsan həlli və yaxud da ailədə, ailə mənşətində problemlər olur. Deyirsən, içim, bu filmlərdə də bu. Bu arada deyim ki, qardaşı, filmlərdə də bu şey insanlara sırırlar. Əsəbləşdin, get barda iç. Əsəbləşdin, get dənizin qırağında iç. Sonra nə olacaq? Ayılmayacaqsan. Yenə yadıma gələcək. Ailə iç. Onda belə çıxır ki, şlank tax. Arağı çart elə ilə. Kaçatı dursun. Öz ləhcəmizdə demiş ki. Ayılma yani. Buna da intihar deyirlər. Sonra öləndə nə olacaq? Elə bilmə ki, qurtardı. Öləndən sonra başlayacaq sənin problemlərin. Bir cavanlara fikir verin qardaşlar, cavanlara fikir verin. Gedirlər məsələ, nə işi çəkirlər, onu edirlər bunu. Niyə? Biraz hallansınlar da göyün üzünə baxanda ulduzları yaxında görsünlər. Nə bilim, belə baxanda kələmi, qarpız görsünlər və s. kimi. İnsanlar hər nə olursa olsun, günahlarda huzuru, rahatlığı axtardıqları sürəcə Allah Taala əsla bu şeyi onlara verməyəcək. Heç kim fahişəlikdə, içki içməkdə, nəişə çəkməkdə, pis əməllərdə əsla mutluluğu tapa bilməsi mümkün deyil. Bunu yaşayan insanlar, qardaşlar, təcrübə olaraq bilirlər. Xoşbəxtlik Allah Azze ve Celle itaatdədir. Allah Azze ve Celle'nin zikrindədir. Allah'ı tanımaqdadır. Bax, bu qəlblər onunla rahatlıq tapır. Allah Teala Qur'an-ı Kerimdə buyurur, Ələ bi zikrilləhi tatma innul qulub. Bu qəlblərin rahatlığı həqiqətən aləmlərin Rabbi olan Allah'ı zikr etməkdə deyilmi? İkincisi, Allah Azze ve Celle'nin kitabını oxumaq. Mən sizə özəl olaraq tövsiyə edirəm. Nə zaman sıxıntıya düşsəniz, nə zaman ürəyinizdə bir zülmət, darıxma, stres hiss eləsəniz, Qur'an-ı Kerimə qapanın. Qur'an-ı Kerim açın, oxuyun. Başa düşsəniz də oxuyun, başa düşməsəniz də oxuyun. Evinizin içində oxuyun, yüksək səslə oxuyun. Əgər ərəbcəsini oxuya bilmirsəniz, aç tərcüməsini oxu. Aç tərcüməsini oxu. O qəlbindəki rahatlığı hiss eləyəcəksiniz. Quran-ı Kerimin bir hərfi 10 dənə savabdır.
bir harfi telaffuz elediğin zaman Kur'an-ı Kerim okuyanda 10 savap kazanırsan ve sen Allah'la danışmış hesap olursan Kur'an-ı Kerim okuyarken, çünkü Allah'ın kelamını sen telaffuz edersen, Allah'ın ayelerini telaffuz edersen, senin ruhun temizlenir, ruhun temizlenir, günahların tökülür, şeytan etrafından kaçışır, Allah'a daha yakın olursan. Təəssüflər olsun, bugün elimizdeki telefonlar qədər, elimizdeki telefonlar qədər, elimizde Kur'an-ı Kerim'i biz bugün götürmüş olsaq, Allah'ın bu kitabını hamımız əzbərləmiş olardıq bu zamana kimi. Kur'an-ı Kerim'in hafizləri olardıq bu zamana kimi. Gündəlik elimizde olan telefonlar qədər Allah'ın kitabı elimizde olsaydı, hamımız burada olan, bütün hamınız hafiz olmuşdunuz, bu şeyden emin olun. Bir çoxlarına deyirsən, Kur'an oxuya bilmir. Vaxtım yoxdur. Sən gündə 2 saat Facebook'da, 2 saat Instagram'da, 2 saat WhatsApp'da, 2 saat orada, 2 saat burada, orada burada gəzməyin hamısında vaxtı var da, sən 28 hərfi, Kur'an-ı Kerim'i açıb 28 hərfi öyrənməyə vaxtın yoxdur. Var. İstəsəniz var. Ona görə o dünyada biz ki qalxıb deyəcək ki Allah bizi bağışlasın. Onu ya Rabbi elə bilmirdik, bunu elə bilmirdik, onu elə bilmirdik. Hamsında onu düz demədiyimizi özümüz biləcək. İnsan bir şey istədisə o şeyi elə bilir. Əgər bir şey sən etmək istədinsə onu edəcəksin. Bir çoxlarınıza sual verin mən biraz. Real. Siz namazı başlamadan önce namaz hakkında ne düşünürdünüz? Çetindi. Risk eləmirdiniz. Qılım, qılmayım. Birden başarmaram. Gündə 5 vaxt namaz var, dəstəməz var. Çetininizə gəlirdi. Mümkün olmayacağını. Bugün ne deyirsiniz? Siz deyirsiniz ki, hayatımda öğrendiğim en asan şey namaz qılmağıymış. Bəyən bizden bir çox vaxt bir çox zaman tələb eləmirmiş. Basit bir əməl. Bütün dini məsələlərin hamısı belədir, qardaşlar. Ürəklə istədinsə, Allah təala onu sənə asanlaşdırır. Allah Azze ve Celle Qur'an-ı Kerimdə buyurur, وَلَقَدْ يَسَّرْنَا الْقُرْآنَ لِذِّكْرِ فَهَلْ مِنْ مُدَّكِرِ Biz Qur'an-ı Kerimi oxumağı, anlamağı asanlaşdırdıq. Onu oxumaq, anlamaq istəyən var mı? Üçüncü xoşbəxtliyin təməli, namazları vaxtı vaxtında qılmaq, namazları qorumaq. Sən nə zaman namazların sənin həyatında ən önəmli şey olacaq, o gün sən xoşbəxtliyin dadını görəcəksən. Namaz imkan məsələsi deyil, qardaşlar. Yəni, mən imkanım var, qılıram, imkanım yoxdur, qılmıram, mən çatışmıram, mən işə gedirəm, mən gücə gedirəm. Oyun belə getdi, boyun belə getdi. Bəhanələrə gərək yoxdur. Namaz Allah Azze ve Celle'nin əmr etdiyi vacibdir. Onu tərk eləməkdə heç bir insanın üzrü yoxdur. Heç bir, sadəcə dəlilərin üzrü var. Hansı insanlar retyanıdır, dəlidir. Onlar qılmaya bilər. Hansı insan müsəlmanam, müsəlman olmadığını deyir, özləri bilər. Bir də ki, xəstə qalırlar. Əksi təqdirdə sən həm müsəlmanam deyir, həm Allah böyükdür deyib namaz qılmıram deməyin keçmir, sayılmır. Qiyamət günü sənin heç bir bəhanən olmayacaq. Rasulullah sallallahu aleyhi ve sellem deyir, ayaq üstə namaz qıl, ayaq üstə bacarmırsan oturla qıl. Oturla bacarmırsan uzana qıl. Uzana bacarmırsan yan tərəfinə qıl. Qardaşım, suya dəstəməz al, su yoxdursa torpaqla təyəmmüm elə. Heç bir halda mən namazı buraxım deyə bir şey yoxdur. Sən necə bacarırsan o şəkildə namaz qıl. Önəmli olan sən namazı qıl. Kəlmə şahadətdən sonra La ilahe illallah Muhammedur Rasulullah kəlməsindən sonra sənin müsəlman olduğunu isbat edən namazdır. Namaz. Peyğəmbər sallallahu bir kişi ilə küfür şirk arasında nədir olan? Namazdır.
Sən namazı bıraktınsa küfrə şirkə düşmək an məsələsidir. Sən əgər bugün özvə sığışdırmasan Allaha alın qoymağa, Allahın önündə baş əyməyə, əmin ol ki, Allahdan başqa çoxsunun qabağında baş əyəcəksin. Allah sənə başqalarının qabağında başını əydirəcək. Sən zillət yaşayacaqsın. Sən aləmlərin Rabbi olan Allahı anıb da onun qabağında səcdə eləsən, Allah səni kəramətli qılacaq, sənin belini möhkəm edəcək, başqalarına sənə səcdə etdirməyəcək. Səni qoruyacaq Allah Taala. Peyğəmbər sallallahu aleyhi ve sellemin son anlarında, son nəfəslərində Peyğəmbər sallallahu aleyhi ve sellem ümmətinə ən önəmli olan şeyləri vəsiyyət edir. Onlardan biri nədir? Hansı ki onun arxasıyla Peyğəmbər sallallahu aleyhi ve sellem vəfat elədi. Əs-salatu, əs-salatu və mə mələkət əymənukum. Namazlarınızı qoruyun, namazlarınızı qoruyun, dedi Peyğəmbər sallallahu aleyhi ve sellem. Namazlarınızı qoruyun. Ömər ibn-i Xattab radiyallahu anhu fəcr namazını qılarkən bir münafiq tərəfindən bıçaqlanır və özündən gedir, huşusunu itirir. Namazdan sonra aparırlar evinə, ayılmır. İlk gözünə çanda deyir ki, əsallən nəs, insanlar namazı qıldılarmı? Nə həkim çağırmır, nə doktor, nə çığırmır, nə yarasına baxmır. İlk aylanda deyir ki, insanlar namazı qıldılarmı? Allaha inanan insanın, qardaşlar, namaza olan əhəmiyyəti, verdiyi önəmi burada aşkardır. Ya insanlar var, gündə neçə dəfə tuvalətə girməyə üzürlü sayın. Tuvalətə girməyə vaxt tapır, yemək yeməyə vaxt tapır, WhatsApp-a girməyə vaxt tapır, danışmağa vaxt tapır, avtobusda gəzməyə vaxt tapır, hər şeyə vaxt tapır, namaza vaxt yoxdur. Sonra da deyir ki, mən müsəlmanam, iman əhliyəm, səndən də önə girəcəm cənnətə. Xeyr. Elə şey yoxdur. Cənnət bədava deyil, müftə deyil cənnət. Cənnətə girmək üçün əziyyət çəkməlisən, cənnətə girmək üçün Allah Azza və Cəllənin qoyduğu yolla getməlisən. Dördüncü xoşbəxtliyin təməli, səni ruhdan salan insanlardan uzaq durmaq. İnsanlar var, qardaşlar, sənin xasiyyətdə olmağın, mutlu olmağını götürmürlər. Bunda belə sənə həsəd edirlər. Yəni, bir gün üzün gülsə, bir gün sifətin gülsə, bir gün xoş xasiyyətdə olsan, mütləq gəlib onu körləyəcəklər. Və yaxud da bir arzun var, bir istəyin var, bir amacın var, bir gözəl, böyük bir düşüncən var. Bunu bildikləri zaman gəlib bütün planlarımı, arzularımı yerlə yeskən etməyə çalışacaqlar. Bu cür ruhdan salan insanları həyatınızda çıxardın. Həyatınızdan çıxardım. Hansı insanlar sizin moralinizi pozur, sizin həvəsinizi daraldır, sizin xasiyyətinizi pozur, ruh darlığına gəlir. O insanları uzaqlaşdırın həyatınızdan. Harada olursa olsun, real həyatda, Facebookda, internetdə, kim nə canını sıxdısa, onları çıxart həyatından çıxsın, geçsin. Həyat qısadır, qısa. Nə deyək? Qısadır. Ha? Qısadır. Həyat qısadır. Uğraşası vaxtın yoxdur. Paxıl insanların əsas siması budur. Gedirsən maşın almağa, buna deyirsən ki, maşın almaq istəyirəm. Baxır ki, ucuz almışsan biraz. Öz də ala bilmir. Nə dəyəcək? Dəcək birini tanıyırdım, bu maşından aldı, zəti yandırırdı. Əl vermir bu maşın, kapriz nedir? Adamlar şübhəni tez götürür. Adamlar haqqı gec götürür. Şübhəni isə tez götürür. Biraz ürəkli adamlar neyinir? Orada kən, yox, əşi, sən də maşın əladır falan. Amma evə gedən ucaq içində qurt düşmüş olur. Bir də maşın kapriz nedir çıxar. İnsanlar azdır mı? Elçi gedirsən, məsləhət alırsan, qızıva, qardaşıva, dostuva bir xanım almaq istəyirsən, elçi gedirsən, hər şey gözəl, danışırlar, bir-birlərini görürlər, bəyənir, hər şey yerində ağzı cırıqların, üzürlü sayın, ağzı cırıqların biri girir ortaya. Hə,
Mən sizi çox istəyirəm. Xatirinizi çox istəyirəm. Bəzi şeyləri də deməliyəm. Vəsə. Nə qədər ailə bağlı, nə qədər nişanlıların nişanı pozulub. Onun üçün, qardaşlar, bu huzur düşmanları, bu ihbat şey, ruhdan salanlar, bu hamısı dinləməyin, bunları atın getsinlər. Beşinci təməl, Allah sənə verdiyi payla razı qalmaq. Allah sənə bir pay verdisə, razı qal. Gözü aclıq eləmə. Sən qənaətli bir qul olsan, huzuru tapacaqsan. Qənaətli bir qul. Allah Taala sənə verdiyi gözəlliklə razılaş. Allah Taala sənə verdiyi vücudla, boy buxunla razılaş. Allah Azze ve Celle sənə verdiyi ruzi ilə razılaş. Allah sənə nəyi yazıb, xoş yazıb, ən gözəl olan. Bizim istədiyimiz, deyir qardaşlar, gözəl olan Allahın istədiyidir. Allah Taala Qur'an-ı Kerimdə buyurur. Siz ola bilsin bir şeyi istəyəsiniz, o sizin üçün şərli olar. Və siz ola bilsin bir şeyi pis görəsiniz, o sizin üçün xeyirli olar. Həyatda doğru səbəbləri tutduqdan sonra olan ən gözəlidir. Hətta bizə sərf eləməsə belə. Onun üçün, ona görə qənaətə fikir verin. Qənaət haqqında oxuyun. Qənaət haqqında dərsləri dinləyin. Rahatlıq tapacaqsınız. Rahatlıq. Hər kəsə Allah nəyi verir? Bu Allahın bölgüsüdür. Ondan da o şəkildə hesaba kim çəkəcək? Allah çəkəcək. Sən bir çadırda yatırsan, bu bir villada yatır. Sən eşşəyə minmişsən, bu da nəyə minir? Ata. Yox, ata yox. Şəyə minir. Bir baxalım maşın deyin. O boydadır, yox, orta bir maşın. Eşşəyə uyğun gəlsin. Mercedes-ə minir. Bu eşşəkdən hesaba çəkiləcək, bu da Mercedes-dən hesaba çəkiləcək, bu villadan hesaba çəkiləcək, bu da balatqadan, çadırdan hesaba çəkiləcək. Sən nəyin dərdini çəkirsən? Hər kəsə Allah nəyi verib, ondan hesaba çəkiləcək. Sən bəlkə də qiyamət günü, bu dünyədə həsəd etdiyin insanların qiyamət günü yerində olmaq istəməyəcəksən. Onların hesab kitab dəftərlərini görəndə Allah'a həmd eləyəsən ki, yaxşı ki, onun yerində deyilidir. Altıncı qardaşlar, xoşbəxtliyin məsləri, valideynlərə qarşı bir insanın gözəl davranması. Valideyninə qarşı pis davranan insanlara Allah Taala huzur vermir. Bu sözü götürün, yazın, not götürün. Həyatınızda valideynlərinə pis davranan insanların gedin həyatına baxın. Əgər bir dənə xoşbəxt adam görsəniz, gəlin mağa göstərin. Mümkün deyil. Allah Taala xoşbəxtliyi valideyn qədri bilməyən insanların qəlbindən alır. Huzur tapmaq istəyirsən, valideynlərinlə gözəl davran, qədrini qiymətini bil. Sabah bürsü gün, bugün qədrini qiymətini bilməsən, sabah çox peşman olacaqsın. Vallahi deyirəm. Çox peşman olacaqsın. Sabah bürsü gün, sənin də övladların sənə qarşı pis olanda, sənin sonradan peşmançılığın heç bir fayda verməyəcək. Allah Taala öz haqqı ilə valideynin haqqını bərabər gətirir Qur'an-ı Kerimdə. Və qada rabbuka alla ta'budu illa iyyahu və bil valideyni ihsana. Rabbin əmr eləyir, tək Allah'a ibadət et, valideyninə gözəl davran. Sən böyüyəndə, boya başa çatanda elə düşünmə ki, sən valideynin keçmiş zamanda qalır, o bilmir, sən bilirsən. Yox. Sən nə qədər böyüsən də, sən nə qədər oxusan da, sən nə qədər gəlsən də, valideynin yenə səndən çox bilir. Səndən təcrübəlidir. Və valideyn qardaşlar, bax, dostun sənə xəyanət edə bilər. Ən 20 illik, 30 illik dostun səni sata bilər, səni öldürə bilər, sənə xəyanət edə bilər. Bu həyatda hər kəs səni tərk edə bilər. Bir dənə səni tərk eləməyən valideynlərin, bunu unutma. Heç bir valideyn öz övladını pisliyi istəməz. Sizin üstünüzə bağırdılar, çığırdılar, nə bilim, onu elədilər, bunu elədilər. Bu demək deyil ki, sizə düşmənçilik bəsləyirlər. Xeyr. Sənin görmədiyin şeyləri görə bilərlər. Valideynin sözündən çıxıb öz başınalıq eləyənlər adətən xeyr tapırlar. Bunu etsa deyən, deməyən hər kəs bilir. Allah bizi xoşbaxt bəndələrindən eyləsin. Amin. Ona itaat edənlərdən
ve Allah'ın kitabına sarılanlardan ve namazlarını vaxtı vaxtında qılanlardan eylesin. Amin. Allah Teala ruh ve huzur düşmanlarının şerrinden bizleri korusun. Amin. Validenlerine güzel davranan ve eyni zamanda Allah Azze ve Celle'nin emirlerine itaat edilen kullarından eylesin. Amin. Allah sallallahu aleyhi ve sellem ve garik ala nebine Muhammed. Karabeyi devam edelim kardeşim. Allah'a emanet olun.